S Salamu aleykum və rahmetullah. Peygəmbər və al-Peygəmbərə nur-u cemal, cemalü üçün salavat çəkdirirəm. Allah kumə səna, Allah, Allah, valide Muhamməd. Allah bu cəmanə hamı sünnə bərəkətli qərar versin inşallah. Bu cəmanın bərəkətindən ə sabahından, məxfurətindən Allah bizləri birnəsib eləməsin. Səlavəz zikrləyək. Allahu Akbar. Səlavəz. Allahu Əlhamd. Əli Muhammed. Allah həzrət imamımıza zamanə cəlalullahı fərəcəhini və zəhurnu təcil qərarı versin. Ömrünə uzun səhiyyə salamat özünü yerin göyün bələalarından və düşmənlərinin şərətindən amanda saxlasın sələvacətlə. Allahumma səllə ala Muhammad, ale Muhammad ajzi l feracih. Axlaq alimləri bu dünyanı dağlıq bir yerə bənzədirlər. Elə bir dağlıq yer ki Orda insan hər hansı bir səs çıxararsa, səs çıxararsa, o səsin əksi sədasını yenidən eşidəcək. Məsələn, dağlıq yerdə görmüsünüz də çox vaxt boşluq dağlıq yerdə bəzən insanlar qışqırırlar, "A" deyirlər, nə biləm, bir sözlər deyirsinizsən, səs çıxardılar. "A" desə B eşidə bilməz. Mütləq ağış edəcək. Odur ki, buyururlar ki, bu dünya həmin o dağlıq yer kimidir, dağlıq bir sahə kimidir. Nə səs çıxarsan, o səs eşidəcəksən. Buna misal vururlar insanların əməllərinə, insanların rəftarlarına. İnsanlar Yaxşı işlər etsələr, o yaxşı işlər onlara elə dünyadaykən qaydadacaq. Bir qismi dünyadaykən onun qarşısına çıxacaq. Və əksi təqdirdə elədigi hər bir pis əməl, hər bir günah əməllə də qarşılaşacaq. Zamanı var bir başa yollarla da olar, dolaysı yollarla da olar. Peyğambərdən bir hədisi istəyirəm söyləyəm bu haqqdadır ki, Əziz Peyğəmbərimizin və pak imamlarımızın dilindən bir neçə hədislər gəlib ki, bir neçə qism günahlar haqqında. O günahlar və o günahların cəzası mütləq və mütləq bu dünyada da insan onları görəcək. Mütləq və mütləq də o günahların cəzasını insan dünyadaykən görəcək. Onlardan birsiləri bunlardır, Peyğəmbər Əleyhissalam buyurur ki, üç növ aməl var ki, onun sahibi Onu müttəzilər bu dünyada da görəcək. Bu anlama gəlməsin ha bu dünyada da çəkdi, orada olmayacaq. Yox. Bu dünyada da onun əzabını görəcək. Bəzən görərsən müətezir halında olan insanlar üçün, müətezir halında olan insanlar, yəni can vermə halında olan insanlar üçün sual verilir ki, mömin kəsdir mömindir. Amma can verməsi ağır olar peyğəmbərə sual verdilər. Bunun səbəbi nədir? Peyğəmbərə (s.ə.s) buyurdu ki, o insanın yaxşı əməl sahibidir, amma bəzi bağışlanmamış günahları da var. Bağışlanmamış günahları da var. Allah onu indi axir səhadında o can vermə saatında o əzabı, o xəstəliyi, o ağrıları ona verməklə istəyir o dünyaya necə aparsın, pak-pak. Amma bir qismidə insanlar haqqında dedilər pis insandır, pis insandır. Bunun can verməsi rahat oldu. Can verməsi rahat oldu. Peyğəmbər Əleyhissəlam buyurdu ki, düzdü zalim insandır, amma yaxşı əməlləri də var idi. Düzdü kafir insandır. Amma xeyrül əməlləri də var idi. Xeyrül əməlləri də var idi. Allah istəmir o dünyada ona bir şey versin. Burda rahat can vermə verir ona. Ki orada əzabını tam versin. Bir qism də insan var. Zalimli can verməsi daha ağır olur. Can verməsi də ağır olur. Bu cürdə insanlar var. Bu gündə insanlar haqqında soruşulanda dedi bu dünyadan onun əzabı başladı. Yəni onun cəhənnəm əzabı elə bu dünyadan başladı. Bir qism insan mömin idi, can verməsi də rahat oldu. Dedi bu dünyadan onun cənnəti başladı. Yəni bəzi günahların həm axirət əzabı var, həm bir qismi də elə dünyadan da nə olar başlar ki peyğəmbər sallallahu alayhi və səlləm buyurdu ki, üç qism günah var ki, onun sahibi onu dünyada ikən də əzabını görəcək. Birincisi ağ valideəndir. Allah hafanı. Ağ valide. Yəni valdayıncıdır. Bizim də valideynini incidəm deyəndə nəzâm billah valideynini döyən, valideynin kolundan tutub bayıra atan, valideynini saymayan və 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 Allah göstərməsin. Allah göstərməsin. Ağ valideyn Quranda hətta bununla ölçülür. Ki onun xidmətində durduğun zaman yorulub uf demə. Yəni səndən avan uşaqlar olur beləinsi ilə. Dittilən falan şeyə gətirici ilə getdi gətirdi. Get, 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 get dücandan filan şey aldı. Üçüncünü deyəndə uff. Yəni yoruldum. Yəni yorğunluq bu, narazıcılıq bu, bi, ona bildirmə. Bizlər üçün, nə üçünə halda olur? Da biz yaş gələşəndə valideynlərimiz də qocalar da qocalıblar. Qocalananda Qurani-Kərim buyurur ki, onlar yenidən əvvəlki vaxtına onu ana midə kimi onlar axı filxarq əvvəlki vaxtına qayıdacaq. Hansı əvvəlki vaxtına? Körpəliyi vaxtına, uşaqlıq vaxtına. Yaşı böyüdü amma körpə kimidir. Onun ki xüsusi nazları olacaq, xüsusi küsməyəli olacaq. Uşağı küsəndə başı düşürük uşaqdır. Anlayırıq ki uşaqdır, uşaq küsür. Bunu yeyirəm, yemirəm, onu eləyirəm, eləmirəm, bunu giyirəm, ya, giymirəm. Yaşlı vaxtı olan yaşlı insanlarda bu cümlə nazları olur. Yə, Ye, yəmirəm. Nə biləm, aynını dəyiş-dəyişmirəm. Müəyyən bir məhşət məsələləri olur. Görürsən ki, onu yaşdı kimi görür. Amma anlamır ki, o körpələşib, uşaqlaşib. Nazına dözə bilmir, ufulduyur. Uf, Quran deyib ona belə ufdamaq. Amma hər halda bu kiçiyindən belə olsa ki, uf, uf iki cəlmə. İmam buyurdu ki, bundan da kiçiyi bir söz olsaydı Allah bunu digərdi. İçi kəlməni belə işlətdim ona qarşı. İndi nə zənbilləh bu halda yeni başqa bir cürə halda incidənlər, sözləri ilə, dilləri ilə, əməlləri ilə, rəftarları ilə incidənlər Peyğəmbər Əleyhissəlam buyurdu, fərq eləməz hansı halda olur olsun, bunun cəhənnəm əzabı var və dünyadadırkən onun bəlaasını görəcək. Mən burada istəyirəm bir məsələyə toxunum. Bu məsələ dindən kənara çıxıb, inanırsınız? Bu məsələ var ha. Hətta din məsələsi deyil. Dindən kənara çıxıb bu. Təcrübədə insanlar o qədər, o qədər ağvaldən olan insanın başına gələnləri görüblər ki, təcrübədə biri valideyninə bir zülm edəndə Kənardakı deyir ki, onun övladı yoxdur be. Ya. Onun övladı yoxdur be. Gələcəyi başda, mütləq gələcək. Eşidmisiniz də bunu? Dindən kənara. Nə nedir bu söz? Təcrübədə çox olub ki, ağvalidən olanların başına da elədikləri gəlib. İnsanlar görüblər, müşahidə ediblər. Deyir, hə, bunun övladın yoxdur sənin, sənin də başa gələcək. İkincisi budur qasibcar xalq malını qəsbələn, beytul malı yiyən Peyğəmbər Əleyhissolatu Vesselam buyurdu ki: O insanlar mütləq və mütləq bu dünyada da onun cəzasını görəcəklər. Bu da təcrübədə çox olub insanların görünüşündə çox olub bu cünnə. Məsələn, birisi bu cünnəliyəndə kənardakı deyir ki, gələcəyi burnundan olan, ayıb yox, qoy eləsin. Burnundan mütləq gələcək. Bu sözlər odurmaydı ki, dünyada insanlar o cünə insanların ağqibətlərini görüblər. Axirətdəkini görmürü, dünyadakı ağqibətlərini görüblər. Üçüncüsü yaxşılığı müqabilində pislik eləmək. Allah adına. Bilsinə yaxşılıq eləməsən. İndi düzdür, yaxşılığı Allahdan gözləyirsən, söz yoxdur. Amma o insan gəlib sənin o yaxşılığının əvəzində sənə pislik eləsə, insan da hala düşər. Mən deyərdim, günahlarından böyükdür. Öz özümə görə deyirəm ax bunu. Bir adından demirəm. Mənim düşüncəmdə günahlarım, pis əməllərin elə ən böyüküdür bu. Bilirsiniz nə? Çünki bu iş Yaxşılıq edənlərin qarşısını kesir. Sən birinə yaxşılıq elədin, onla pislik gördün. Əşə ayb yox. İkincisinə yaxşılıq elədin, onla pislik gördün. Üçincidə nə deyirsən, də eləməyəcəyəm. Daha yaxşılıq eləməyəcəyəm. Amanın gününü də elə. Əgər layiq olana yaxşılıq etdinsə, xoş sənin də halına onun da halına layiq olana yaxşılıq eləmısən. Yoxlan çora yaxşılıq etdinsə yenə də narahat olma. Sən yaxşılıq eləməyə layiqsən. Baxın, alimlərdən birisi yazır, deyir ki, bir aşığa bir alim atın üstünlə gedir, soyuq bir havadır, çölün düzündə görür bir nəfər büzüşüb qalıb, xəstədir. Gedə bilmir atını saxlayır. Elə sən də dərdində. Görsən soyuqda biri büzüşüb qalıb, yol gedirsən Novxanıya yolun kərarında. Rahat keçə gedə bilməzsən ki, yanında saxlayırsan. Bu da atını saxlayır. Atını saxlayır, düşür bu adama. Nə oldu? Acam, suzam, yorulmuşam, soyuq vurun məni, xəstəyəm, gedə bilmirəm. Bir gəlmin mənim atımın tərkinə, atımın belinə gedək bir yerdə devan xoxo çox xoxo. İndi bu xəstədir də, bu adam bunu mindir bunun atına. Bu minən kimi bunun atla ya Allah. Sapır atı başlığı getməyə. Atçı qaçırdır. Bu atı sürür, bu aləmdə onun arxasıcə qaçır. Qaçcığı da bu sözləri deyir. Amanın günüdür. Bu hadisəni heç kəsə danışma. Amanın günüdür. Bu məsələni heç kəsə danışma. Bu pirdən axdına saxlayır, çevrilir. Deyir: "Niyə? Utanırsan onun içimdə?" "Yo, nə yutanam ki, yaxşılıq eləmişəm. Niyə utanam ki? Bəs niyə deyirsən heç kəsə demə." "Demə, qardaş, heç kəsə demə. Daha yolun kənarında qalanın üçün heç kəs aç saxlayıb köməkliyi eləməz." Daha insanları xəstə edib heç kəs ağlı saxlayıb onun ağlının tərkīnə məndirməz demə. Yaxşılığın qarşısına keçərsən. Yəni yaxşılığın müqabilində pislik eləmək, yaxşılığın qarşısını almaq deməkdir. Allah qənağ yaxşılığın qarşısını almaqdan. Sənə bir yaxşılıq eləyəndə bacardığın qədər ona ya yaxşılıq elə ya təşəkkür bildir. Ya təşəkkür bildir. Qiyamət günündə bir qism insanlar, bir qism insanlar olacaq. Allah deyəcək, bunlar nankorlardılar. Şükr etməyənlər idilər. Mənim naimətimə şükr etmədilər. Ağlayacaqlar. İlah və Rəbbim, namazdan sonra alnımızı qoyduq. Şükran lillah. Elhamdülillah, elhamdülillah ala kulli halin. Hər şeyin hamd elədi sənə. Biz sənə hər naimətə şükür elədik. Bizə nə yan ağ kördüyəsən, bizə nə na şükürdüyəsə. Allah buyuracaq. Çünki siz sizdə yaxşılıqda vasitəçi olan insanlara təşəkkür eləmədisiz sizə yaxşılıqda vasitəçi olan insanlar ki var, mən sizə yaxşılıq üçün vasitəci qərar vermişdim. Onlara təşəkkür eləmədiz. Allahu əna. Allahu əna. Bəzi xislətlər də vardı ki, onlar da cəzasını dünyada görər bəzi xislətlər də var ki, onların da cəzası mütləq və mütləq bu dünyada görəcək onun cəzasını, mütləq. Qarışsına bu dünyada çıxacaq. Əxlaq kitablarında rəşxənd adlı bir mövzusu var, rəşxənd. Sözü elə belə bura çıxan sözün mənasını bilir. Rəşxəndi biləsən nədir? Hə, məsələn görürsən fransız filan içə, ona bax, gör nəyidir? falan cinsin oğluna bax, falan cinsin qızına bax, falan-falan. Onun o halına gülər, laq eliyər və yaxud bu cür nə şeylərə deyirlər nə? Reşqənd, Allah hafat. Axlaq kitablarında mən bu mövzuya baxdım. Gördüm ki, deyilən hər bir hədis və xəbərin çərçivəsində bu mövzu var ki, Allah onun başına dünyada heçan gətlər ona. Birinə rişqənd eləsən, bu dünyadaykən o adamın başına Allah gətirəcək. Bu peyğəmbərdən də neçə neçə hədis var, imamdan da neçə neçə hədis var ki, Allah onun başına gətirəcək. Hətta hədisin birini söyləyim ki, Peyğəmbər sallallahu əleyhi və, və səlləm buyurdu ki, hər kəs Allah təbarək və təala and içib, and içir ki mən orışqand edəm bəndənin orışqand edəm bəndənin ömrünə bir saat da qalsa nə derəm o işi onun öz başına gətirərəm ki görsün ki mənim bəndəmə gəldirdi bəlkə mən bəndəmə onu da imtahan eldirdim Görərsən, ağrılı sözlərdir bunlar. Adamın və mənim leşəndimi kimsə deyib mənim qulağıma çatsa, adam ağrı gələr, adamın başına cürbucür bəlalar, sınaqlar gələr. Anlayırsanmı? Adam onlarla bir mi vazapa, başqası da sənə ordan təənə vurur. Bir dana misalına çekin. Həzrət Əyyubun hadisələrini bilirsiniz də? Həzrət Əyyubun hadisələri. Allah çeşid-çeşid günahlarla onu imtahan elədi. Bir gündə baş verəb ha bu. Bir gündə neçə dənə oğul öldü. İnna lillahi və inna ilayhi raciun. Bir gündə sürüsünü sel apardı. Eyni gündədir ha bula. Biri oradan gəlir ki, oğlanların öldü. Biri burdan gəlir ki, sürüsü sel apardı. Biri burdan gəlir ki, taxıl zəmlərin yandı. Həşəratlar dağıtdı onu. Bir gündə hamısına sadır. Hamısına səbəb gəldi bədənində də bilirsinizmi müayən xəstəliklər yarandı elə xəstəliklər yarandı ki sonda onun elə ətrafında olanları səhabə kimiləri yaxınlarından uzaq səhabə kimiləri götürdülər onu atdılar şəhərdən kənara qovdular getdi şəhərin kənarında arvadı ilə bir yerdə bir qarın az bir qarın tox ömrünü sürdü O zamandakı Allahım bu imtahanları bitdi. Cənab-ı Cəvrəyə gəldi xəbərli və ki Yaqub imtahanın bitdiyində Allah sənə təzədən dövlət də verəcək, evladı da qaytaracaq. Və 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 və. Və ordan da bir dənə sual elədi. Bir sual elədi. Dedi ki, bular ki çəkdin ha. Onların hansı ağrı idi? O evladlarınızın bir gündə ölümü mü? Bu malvun ərdən getməsimi, nə ağır idi səni şəhərdən kənara atdılar. Omu hansı bədəni qurt basırdı? Məsələn, yazılıb tarixdə deyirəm deyə, bədəni yara basırdı, o ağrılar yaşırdı. Onların hansı ağır gəldi sənə? Dedi heç biri. Fəqət birisi. O nə idi? Dedi mənə o bayrağı atan zaman mənim dalınca deyirdilər ki, görünsən bunun nə günahı var ki, Allah bunu bu günə qoyub. Rişqan bildindənədi yox əsenə günahı var ki Allah bunu bu hala salıb o məni yandırdı və yandıracaq. Birinin başına bir bəla gələndə, falan gələndə qardaş rişqənd etməyin ancaq əşi bu onun içində, bu bunu heç Allah edir. Allah bilir dinən. Bəlkə imtahandır, bəlkə bəladır. Hətta bəla da olmuş olsa ya, birinin başına bir bəla gəlmiş olsa, hətta günahından günahından törənən bir bəla gəlmiş olsa xoş onun halına. Niyə? Axirətdə Allah onu bağışlayacaq, verdi də burada günahının əzabını. Məsələn, biri ki, bəzən məsələn hacdan gələn insanlar ki, əksəriyyətidir ki, xəstələnir, onu görərsən laqəliyillər. Yarız arafadıdır. Kəhfardır də günahlarının kəhfarısı, təkcə ona o sözü desin ki, sənin günahın var idi. Ondan Müjde kimi demir ha. İstəyib bildirsin ki o sözü ona bildirsin ki sən günahın çox idi da, çox xəstələndin. Xoş onun ona. Xoş onun ona. Allah bağışladı onu. Bir insan ki xəstələnər, rəngi saraldıqca, o həqqlədikcə ağızdan tökülən yarpaqlar kimi günahları töklənər. Biləsini də deyim, vaxt çox azdır. Ceym Amruzə Əleyhissalam buyurur ki: Yeni-yeni günahlar misli görünməyən bəlalar nazil edər. Bugünkü müasir dünyamızda yeni-yeni günahlar çıxıb ortalığa. Yeni-yeni günahlar. Narkotik kimi. Burada haya edib deyə bilmədiklərim kimi, internet kimi vəsailələr kimi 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 yeni günahlar var bu günləri. Bu yeni-yeni günahlar da yeni-yeni bəlalar ortalığa çıxardıb bu günləri. Qabaqlar bunlar yox idi. Bir xəstəlik haqqında deyir, qabaq belə xıb belə xəstəlik yox idi ya. Qabaq da bu qədər günahı yox idi. Qabaq da bu qədər günahı yox idi. Qovaq birə günah haliyəndə cizzədirdi, indi aşkarı surətə aşkar surətdə o günahı ilə fəxr eləyir. Biri-bir birinin namusuna göz uzadanda cizzədirdi, andıçırdı, yox eləməmişəm. İndi fəxr eləyir ki, falan keçdi, mən də getdim onun dalıc evinə. Fəxr eləyir. İndi çeşid-çeşid günahlar da olacaq, olduğu kimi çeşid-çeşid bədalar da olacaq susancında olacaq bəzən. Susduqca bizi içində olacaq. Biz də şərik olacaq. O danışdığı təqriddə biz də gülsək bizə də toxunacaq. Biri günahdan, böyük bir fiziki danışı, sən də gülüsən. Razılaşdın da. Əmirə bəmaruf eləmədin də. Şərkliyin var, nə qədər daha Allah bilir. Peki səndə günahlar var, ictimai olan, olan, olan günahlar fərdi deyil, ictimai olan günahlardır. İctimai olan günahlar çündə ictimai bəlaalar olacaq. Ki Allah Qurani-Kərimin Bəqərə surəsində buyurur: "Fe anzalna alal ladina zalemu rizqan minas samai bi ma kanu yafsuqun." Zalimlərə zulm etdikləri üçün göydən bəlalar nazil edir. Əgər bir cəmiyyət zülmkar olacaqsa, cəmiyyətə bəla gələcək. Muahidə surəsində buyurur: "Fə əhlaknahum bi zunubihim." Onları günahlarına görə hələk elədik. Nəml surəsində bu buyurur: "Fə tilka buyutuhum xaviytan." bima zalamu onların indi evləri zülm etdiklərinə görə boş qalıb onların evləri zülm etdiklərinə görə boş qalıb mimma xati xatiiatihim uğre ko nuh surəsində buyurur onları günahlarına görə suyun altında qərq elədik. Suyun altında qərq elədik. Hər halda bilək ki, günahlar tək axirət əzabı ilə əzablanmayacaq. Günahlar bizim həm fərdi həyatımızda, cəzalarını qoyacaq, həm ictimai həyatımızda cəzalarını qoyacaq. Amma əksi də var. Əksi də budur ki, insan gözəl işlər görərsə, Allah həyatını gözəlləşdirəcək. Hayatun tayyibə gözəl bir həyat bəxş edəcəy ona, gözəl ruzular verəcəy ona, gözəl naimətlər verəcəy ona, gözəl ailə verəcəy ona, gözəl dostlar verəcəy ona gözəl cəmiyyətlər verəcək ona. Allah bizi bu cəmiyyətdən bu naimətlərdən binəsib eləməsin inşallah. Qurani Kərim-i Kərimin Nəml surəsində bu vurur. Hər kəs salih işlər görsə, istər qadın, istər kişi mömindir. Allah ona gözəl həyat baxışdıracaq. Hayatum tayyiba. Gözəl bir həyat. Baş bir çox ayələr var bu haqqda inşallah. İndi vaxt azlığı var. Gələn cümələrdə toxunarıq ki, hər kəs təqvaçar olarsa ruzusu artacaq, hər kəs pak olarsa Allah onun həyatını paklayacaq və s. Əs-salamu aleykum və rahmetullah və bərəkətu. Auzu billahi minəş-şeytanəcəmmari. Bismillahir-rahmanir-rahim. Qul huwallahu ahad. Allahus-samad. لَمْ يَلِدْ وَلَمْ يُولَدْ وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ <applause> <applause>